İcazə verməsəniz, xac edirəm çöldə gözləyin. Tamam, tamam. Çöldə gözləyin. İçiniz də qardaş, xac edirəm çöldə gözləyin. Çöldə gözləyin, xac edirəm. Siz vətəndaşın şikayəti var. Vətəndaşın şikayəti şey var, yer var. Qardaş, davay, gəlin çölə. Yolda çıxış görürsən, gəl cavab verirsən. Çağır polisi, çağır polisi. Gəlin çıxın burda. Gəl cavab ver yine de. Siz şikayətiniz nədən ibarət? Mənim şikayətim bundan ibarətdir ki, mənim anamı 3 saylı şəhər kliniki xəstəxanasında öldürüblər. Konkret olaraq, bugünlə burada oturan Mahir həkim, buranın şöbə müdürüdür, cərrahıdır. Bunun həkimi Rasim həkim, mənim anamın qatilidir. 37 gündür mənim anamı yarıblar anatomiya patologiya birliyində, hələ 37 gündür mənim anamın cavabı gəlməyib. Prokurorluq orqanı, şəhər prokurorluğuna rəsmən yazılı ərizə vermişəm. Respublika baş prokurorluğuna yazılı ərizə vermişəm, onlayn ərizə vermişəm. Bir nəfər də olsun mənim şikayətimə baxmır. Anam ölüb, Sabunçu rayon prokurorluğu, Sabuhu müəllim. Bu işlə, iş onun icraatındadır, baxmır. Hamısı səhlənkarlıq edirlər, 37 gündür meydi yarımlar cavab çıxmadı bəyən. İndi də bu qaçır buradan. Hamısı türkü kimi qaçırlar, Mahir həkim, qaçırlar buradan. Anam sağ olanda 3 gün idi burada yatırdı, aldılar pulu məndən ki, anı sağaldıcıq. Elə ki, həkim anama baxmadı, Səhiyyə Nazirliyinə şikayət verdim, Rasim gətirdi 200 manat mənə otaqda türkü kimi pul verir ki, mən burada yoxam. Sonra da rüşvəti məndən alan Rasim həkim olub, rüşvət alıb, bir dənə sakit, bir dənə siz qapıda deyən sakit olun. Mənim burada, mənim anam ölüb, siz burada düzü bir dəqiqə, nə bir dəqiqə? Gəl burada mənə həkimi müdafiə eləməyin. Yaxşı həkim idim, aşağıda işləyərdik, döyüb qoğlayıblar onun aşağı kəndindən. Bugünləri mənim anamın ölümünə səbəb başda olmama Rasim həkim, ikinci də bu həkim, Mahir. Məni otağına salıb, deyir ki, anon öləcək, götür, apar onu. Bunu xəstə gəlsinə deyərlər. Bunu xəstə yəsinə deyərlər, sanitar kasırından tutulmuş həkiminə kimi qapıdan salam məlir ki, pul idi, çıxanda pul idi. Hamını verirdi, hamını yedirdirdi, hamıya deyirdi, problem də öyrə oyla bağlı. Niyə böyle işlə baxmırdılar bəz? Niyə anamı sağalmırdılar? Hə? Saldılar, bir ay, reanimasiyada yatdı arvat, bir aydan sonra götürdülər onu, saldılar reanimasiyada. Harada görünür, biz görmüşük, reanimasiyadan şöbəyə çıxır xəstə. Düzdür, bunlar şöbədən reanimasiyaya xəstə salırlar. 10 gündə orada yazıq arvadı, baxın, şəkilini göstərin, çəkin burada. Görün, ayaq onun nə gündə idi, baxmırdılar ona. Baxın bir dənə ona, sizə xaric edirəm. Baxın. Hazırda baş həkim, haradadır? Baş həkim, buranın şöbə, baxın. Bu ayaq, sizə sual verirəm. Neçə günün privaskasıdır? Ölən günü çəkilib bu. Ölən günü xəstə öləcək deyənə baxmırdılar, baxın. Bax, bu idi buranın, buranı. Mahir doktorluq nə iş var? Cənab prezident səhiyyə sisteminə pullar ayırır, pullar ayırır, milyonlarla. Mənə burada dərman aldırırdı, mənə burada dərman aldırırdılar. Ringera, bax, həmin Rasim həkim, ondan sonra reanimatologlar çıxırdı yuxarı, dərman aldırırdılar. Sarğı otağı dərman aldırırdı mənə. Hamısının yazılı kağızları var, məndə. Ekspertə göndərin, əl imzalarını, yazılarını toplasınlar onları. Durun, durun, bayrədə danışaq, durun, xaric. Mənə gəlsin, cavab versin. Mənim anamın ölümü ilə bağlı cavab versin. Necə mənim doktorum? Həmin sənə doktorum mənim anamı öldürür. Ana bilirsiniz nə? Valideyə bilirsiniz nədir? Allah köməkiniz olsun. Mənim anamın qatilləridir bu iki həkim. Bu iki həkim mənim anamın qatilidir. 37 gündür səbir elədim. Daha səbirim bu nə qədər? Daha səbirim bu nə qədər? Həkimlər otağına Rasimin otağına. Xayiş edirəm. Gəlsin Rasim doktoru gözləyir, Rasim doktor gəlsin. Gəlsin cavab edin. Şərəfsizlər. Çox rahatdır, hə? Adamı öldürəsiniz, pullarını yiyəsiniz, sağasınız, ondan sonra rahatçılığa yol verəsiniz. Bilmirdiniz, bunun aqibəti belə olacaq. Səhiyyə Nazirliyinə şikayət edəmsəm, Nazirliyin mənə dönüb utanmaz-utanmaz məktub göndərib ki, Rasim günahsızdır. Allah onun bəlasını versin, günahsızdır Səhiyyə. Allah onun bəlasını versin, günahsızdır. Xəstə mənim xəstəm ölüb amma. Xəstə tələb elə, haqqımı tələb elə.
sakitçiliğe burada tutardı sakitçiliği. Bir ay burada eledi sakitçiliği. Ben de kastım. Bir ay sakitçiliğe gayet eledi. Anamı öldürdünüz resmen. Bacım da bak öldürdün arkada da öldürdünüz. 19 yaşında kızı kabire ben koymuşum. Anamı da koydum kabire. Çok sağ olun. Bu boyda hastalar, bu boyda hastalar bilsin burada hekimlerine işe bakır. Oyansınlar. Hakkını da talep etsinler. Oyansın da hastalar. Ah, istersin sesime ses versinler. Hastalar bir değil. Ha, sese salma. Besin, nere de sese salma, salma, salma. Ha, besinün de. Mazlıyı Suzan bu zaman. Çağır onu, Rasim gelsin, cevap versin. Bunun da bir dakikada Səhiyyə Nazirliyini kabağında həmin bu keçi mən orada keçirteceğim aksiyanı. Oktay Şirəliyev'den mən şikayet vermişəm prokurorluğa, prokurorluğu mənim işime bakmır. Əcəb işli. Gözəl Nazirimiz var yanan. O saat girən kimi içeri kaçtı, polis çağırdı. Polis, gəl mənə inəyəcək polis, gəl mənə inəyəcək de, cevap verin mənə. O boyda adam ölüp birinin rejine döyüp, yok bu, vatandaş gelip aksiye geçirdi burada. Ne problem hekimler benim anamı öldürüp gelsin cevap versin. Hamısı kaçıp gizlerim ve kirpi gibi. Kuş ve bela. Belli. 10 yıl işte de kardeşim sözde mi işte var? Gelsinler cevap versinler. Benim anamın ölümüyle bağlı. Hamısı gelip cevap verecek. 5 sürümde 37 gündür prokuraturayım ben. Kardeş. Ərizə vermişik, sabuhum əlində deyə, heç kim baxmır işə. 37 gün neydi müayənəsi olar? Olmaz axı. Ana deyə bu, yaşlı olar, ağır olar deyərəm, dərd yalır. Top kimi arvad ayaqlardan infeksiya zarla qanını öldürdülər. Mənim gözümün qabağında damarlarını patladırdılar bu səhər. Yazılar. Şikayet edemişəm mi? Mən indi tələb edirəm, gəlsin cavab versin mənə. Niyə bu ərini qolunu salıb, niyə həbs olunmur bu həkim? Niyə onun bu? Bir de şikayet bir resmi. Hara, hara. Eləmişəm. Her yeri eləmişəm. Ərazi üzrə de eləmişəm. Ərazi üzrə. Prokurorluqda deyil, sabuhum əlində deyil. Baxmır işe. Kime, daha kime şikayet edin? Ben yaxşı indi, bəs səsküy qaldırmam. Səsküy qaldırmam, gəlsin cavab versin, mənim anamı niyə öldürüb? Gəlsin, ya o öləcək, ya mən öləcəm. Mən deyirəm bunu. O, həbs olunmasa öləcək. Bax, mən bunu deyirəm burada. Həbs olunub gedəcək qanunun qarşısında cavab verəcək. Mən öldürüb gedib cavab verərəm qanunun qarşısında. Qanuna qarşı qoyunum, öldür, hər eləyəcəm. O yaşamayacaq. Ya gəlsin, qanunun qarşısında cavab versin. Mənim anam, sakit danışabilirsin. Anam ölüm, sakit danışın, dinləyək sizi. Buyur. Anam ölüm. Mənim anamın qatili qarşısında olsun. İndi tədbir görərik də problem yoxdur. Tədbir niyə görülmür? Bax, respublika başqanı. Mən sizə deyirəm ki, gəlin zəhmət olmasa yaxınlaşın ərazi yolun 2-ci polis şöbəsinə. Dərdinizi danışın. Polis qurban sənə. Barəsində tədbir görülsün. Yaxşı, indi səsi qaldırmaq. İctimai əsası. Polisin nə tədbir görəcəyi? İctimai əsası pozursun. Bax, milləti görsən, milləti görsən qaldırmaq. İctimai əsası deyil. Bilirsiniz bu nədir? Bu o deməkdir ki, həkimlər, vətəndaşlar, açın gözü həkimlərin sənin ana rəhmətə gedir. Sənin ana rəhmətə gedirsə, rəsmi qaydada müraciət edir. Eləmişəm. Və gedir, şəhər bizim yanımızda elə. Mən polisə girməyəcəm. Mən prokurorluq üstündür polis. Polis üstündür prokurorluq. Hərəsi addım-addım. Ayşə, bu işə cinayət işidir. Ölüm səbəbi nədəndir? Çünki mən evdən onu adi infeksiya ilə gətirmişəm. Sən bunu infeksiya ilə öldürəcəksən, qoy mən ölüm səbəbini də biləcəm. Mənim anam bir ay şöbədə yatdı. Saldılar reanimasiya şöbəsinə, 3-cü mərtəbəyə qaldırdılar. Reanimasiyada da 10 gün yatandan sonra mənim anama orada olmazın işgəncələri verdilər. Baxmırdılar, eləmirdilər, arvadı aç saxlayırdılar, su saxlayırdılar, o şimdi öldürdülər. Mən restorandan mənə yemək aldırdılar, özləri yeyirdilər banisada. Pampersləri aldırdılar, başqa xəstələrə geyindirdilər. Arvad baxımsız sizə göstərdim həmin o irinli, o irinli yaranı mən sizə göstərdim ki, mənim anamın vəziyyəti burada bunlar necə saxlayırdılar. Baxa bilərsiniz. Görsən bir işığını tam artıram. Gəlin burada köyəyə gəlin, görəcəksiniz. Buyurun. Həmin bax bu yara onun həmin bu yara baxın burada bu cür saxlayırdılar xəstəni. Hansı ki bu xəstə bu cür tipli xəstələr gündə 2 dəfə privyazka olunmalı idilər. Gündə hər gün. Bunlar mənim anam ağrılarla öldü. Allahın ona yazığı gəldi axırda apardı onu ki, yəni bu əziyyətdən qurtarsın bu vəhşilərin, bu canilərin, qəddallarının əlindən qurtarsın mənim anam.
Bu sabunçu xəstəxanasında mənim bacımı da 97-ci ildə öldürüb təhvil vermişdi 19 yaşında bizə. Yəni həmin bura sınıqla gəlmişdi. Sınıqla ki xəstə ölməz. Bunlar onu öldürüb bizə təhvil vermişdilər. Həmin buranın bax həkimləridir. Bivec, yəni işində məsuliyyətsiz, hamısı pul, girirdin reanimasiya şöbəsinə, qapıda salam mələki, xəstənin yanına qədər pul idi. Çıxırdın pul idi. Burada qapını döyürdün pul, çıxırdın pul. Hamısına pul. Sanitarka gəlir pul ver. Mesistrə gəlir pul ver. Verirdik. Allah şahidimdir, hamıya da pul verilirdi. Bir dənə Rasim mənə 200 manatımı qaytardı. Həmin pulu qaytardı. Amma o 200 manatın, amma o 200-ün, 200 manatın müqabilində, bax görürsünüz xəstələr hamısı burdan şikayətçidirlər. Azərbaycan Respublikasında 3 saylı kliniki xəstəxana adı gələndə hamı burdan bir yana yanaşır bu xəstəxana. Düz danışır. Bunlar mənə də yaman günü qoyub bu hala salıb. Mən Səhiyyə Nazirini istəyirəm. Pensiyamı yazmamağa, balalarımı saxlamağa. Bu düzdür. Düzdür. 2 ildir mənə fırladı, 3 ildir fırladı, bu günə qoydular mənə. İndi də gəlib fırladır mənə. Asma, beyin quruması, qulaq eşitmir. Ta hala salamaqdır. Yoxdur bu yerin yiyəsi gələ bir yiyəli eləyibsə. Bir rəhbərli eləyibsə. Nə özümə pensiya ala bilirəm, nə yardım ala bilirəm. Hər şeydən şikayət. Kimdən dilənim mən? Kimdən pul alım, iğnə dərman malım? Oradan yazır, gəl. Dərmanı bura. Burdan dirməyə dərman verməyəm. Acınızı təqdim edin, adınızı soyadınız. Mahir İbrahimov. 13 ildə 14 ildə bu sabınçıda yaşayıram. Düzdür. Burası eləməmişəm. Bundan sonra eləyəcəm. Allah haqqı sabada burada məsul. Benzini götürüb gedib buradan prezident arabalarının qabağında sözümü deyib əməl eləyəcəm. Düz eləyirsiniz. Çək qardaş. 37 gündür. Mənim anam. Mənim anam. Hökumət başçımız var. Sağ olsun rəhbərimiz. Mənim anam düzdür. Burada vəfat etdi. Buradan götürdülər, meyidi apardılar, anatomi... Ora bura elə bilirlər ki, cəmat... Patoloji anatomiya birliyinə apardılar, mənim anamın meyidini buradan ayın 16-sı meyidi müayinə elədilər, təftiş ilə elədilər, müayinə olundu, mənə təqdim elədilər meyidi, apardıq, dəfin elədik kənddə Məştağada. Ondan sonradan 37 gündür, bugünkü günə qədər prokurorluq mənə hələ ölüm səbəbini demir. Prokurorluq orada əlini qolunu salladıb gezir, Respublika Baş Prokurorluğuna, Bakı Şəhər Prokurorluğuna hər yerə mən şikayət eləmişəm, rəsmi qaydada müraciət eləmişəm, online məktub vermişəm. Hamısına bu barədə şikayətlərimi bildirmişəm. 12-ci bölmə mənim anamın meydini buradan şəxsən özü xəbəri var, aparıblar, təhvil veriblər patoloji anatomiya birliyinə. Sabuhi müəllimin icraatındadır bu iş, heç kim baxmır. Getmişəm Sabuhinin otağına, deyir ki, cavab gəlməyib. Sən necə işçisən ki, sən cinayət işi var sənin icraatında. Sən o icraatın bir dənə cavabını ala bilmirsən. Sən necə işləmirsən, çıxın gedin işdən bayra da. Sonra hamı da işi gücü qutaranda qaçıb prezidentin yanına ki, prezident kömək elə. Prezident nəyin üçün? Məmurlar alçaqdır. Məmurlar işləyə bilmir. Məmurlar şərəfsizdirlər. Heç nə işləri ilə məşğul ola bilmirlər. Bəzi məmurlar, dırnaq arası ki, var özləri qəşən bilirlər. Hamısı bilirlər kim kimdir, kim nədir, kim nə işin məhsəbinə qulluq eləyir. Hamı qəşən bilirlər. Hamı bilirlər. Birini də artıq əyri çıxır, qaçırlar. Qaçırlar şeyə, prezident aparatının qabağına. Prezident aparatlıq deyil, gəl bu alçaqları buradan təmizləyin. Girmişəm içəri, həkim mənə çıxardır bayraq. Gəldiyi çıx bayraq, gəldiyi çıx bayraq. Niyə çıxıram bayraq? Sən həkimin qatildir, mənim anamı öldürüb. Mən niyə çıxıram bayraq? Gəl yaxınlaş, zəhmət olmasa yaxınlaş, ərazi üzrə... İndi gəlmişəm Mahir doktorun qabağına, Mahir doktor qaçır burdan, deyirəm Rasim doktoru gəlir. Bəli, açılıb, bak, şəhər prokurorluğu bilir, Respublika Baş Prokurorluğu bilir, hamısı bilir. Hamısı bilir, bu hərdi göstərməyin də jurnalistə. Hamısının məlumatı var bu haqda, heç kim baxmır. Anamı burdan patologiya, anatomiya birliyinə aparanda 12-ci polis bölməsinin işçisi ilə mən təhvil vermişik ora, morqa. 16-sı da gedib meyidi götürmüşəm oradan səhər. Deyiblər ki, 20 gün ərzində cavab deyiləcək, 37 gündür mən anamın ölümünü bilmirəm. Diaqnoz nə qoyulmuşdu və hansı maalizə? Heç nə bilinmir. Heç nə bilinmir. Heç nə bilinmir. Səhiyyə Nazirliyi. Səhiyyə Nazirliyinə dəfələrlə şikayət eləmişəm. Mənə məktub göndərib Səhiyyə Nazirliyi, buranın həkimini müdafiə eləyirlər. Ki, Rasim doktor belə dedi. Rasim doktor qələt eləyir belə deyir. Rasim doktor mənim pulumu yiyib. Nə qədər pulunuzu yiyib? 200 manat pul vermişəm, ondan da əlavə pullar vermişik. Yedizdirmişik, bəli, bəli. Dərmanlar dövlətin xəstəxanaya ayırdığı pullar ki var, dərmanlar alır da hökumət prezidentimiz. Düzdür, cənab prezident səhiyyə sisteminə pul ayırır. Bunlar həmin pulu
dərmanları alırlar, apalı apteklərdə satdırırlar, sonra mənə həmin dərmanları aldırırlar. Ringer, 1 manat 90 qəpiklik Ringer sistemini. Mən gedib aptekdən almışam. Girmişəm baş tibb bacısının otağına, kasetlərlə doludur. Amma vermirlər xəstə. Vermirlər burada xəstə. Bint aldırırlar, Vazafix aldırırlar, Şpiris aldırırlar, açıq pampers aldırırlar. Amma anamın ayağını da göstərmişəm, qardaşlara göstərmişəm. Bir şey soruşum sən. Nə gündü idi? Bax, bu dərman vasitələrinin burada olub sizə verilməməklə bağlı prokurorluğa bu hamısı Səhiyyə Naziri, bəli hamısını yazmışam Respublika Baş Prokurorluğuna. Bəli. Prezident aparatına, hər yerə yazmışam. Prezident aparatını qınamıram. Onlar müraciətlə bağlı biraz gec cavab verirlər. Çoxdur müraciətin çoxluğudur. Amma prokurorluq mənə gələndən bir də kodla məktub göndərir ki, baxırıq. Hara baxırsan sən? Ay bəli. Adınız necə oldu? Məmmədov Rəfiq. Buyurun. Vermişəm mən yazılı mən prokurorluğa lazımsın bir vəziyyət. Rəsmi qaydada müraciət edin. Rəsmi qaydada həm xəstələrin gedişatla bağlı, həm çətinin yarılmasın, həm... Müəllim, həm polisə, necə deyərlər, qanuna, necə deyərlər, hörmət edən adamım. Sağ olun, çox sağ olun. Çünki özüm də hüquqi xidmətlərdə çalışan adamam. Mən bunların hamısını qəşəng bilirəm. Mənim dərdimin səhri bilirsiniz nədir? Mənim dərdimin səhri. Bu həkim buranın qəddar, cani, necə deyim, nə deyim, hər şey ona palojundur. O insan mənim anamı öldürüb, əlini qolunu salladıb gezir. Bəli. Respublika Baş Prokurorluğuna, Şəhər Prokurorluğuna, Sabuhi müəllimə, devalar var hamısı. Heç kim baxmır. 37 gündür mənim anamın meydindən mənə xəbər vermirlər ki, bu arvad niyə ölüb. Onu yazdı surətdə, lazım olsa səbəb verdilər. Prezident aparatında da demişəm. Vallah prezident, bu ana deyə, bilirsiniz necə, bilirsiniz də, hamının anası, Allah hamısı var deyəndə cansa. Allah rəhmət eləsin. 66 yaşda arvadı, mən 37 gündür qəbrinin üstündən əl çəkmirəm, ayrılmır. Niyə? Gəl gedə prokurorluğa bir adam. Bərabər gedə prokurorluğa, prokuror qəbuluna. Nə lazımdır? Nə lazımdır? Gedə yollar. Gedə. Gedə şöbəyə, onun şöbəyə. Prokurorluğun nümayəndəsi dəvət olmasın var. Bəli, maşın var. Əyləş. Yalnız maşın var da o gün. Onunla da Rəşad, sən qardaşın. Mən buradan geri çəkilməyəcəm. Mən sözümün də ağasıyam. Ya burada Rasim həkim. Həbs olunub, qanun qarşısında cavab verəcək, ya mən onu öldürəcəm, özüm qeyb oturacam içəridə. Yəni, mən bu sözümü bir metr dala dibinə kimi, dərininə qədər gedəcəm. Burada Rasim həkim qanun qarşısında cavab verəcək, Mahirlə bir yerdə, bax, qaçdı. Siz özünüz şahid oldunuz ki, Mahir həkim necə qaçdı? Cavab verəcək ya da cavab vermədiyi təqdirdə mən onu özümü öldürüb qeyb oturacam içəridə. Mənim də itirəcəyim heç nə yox idi, anam idi, o da getdi. Vəssalam. Yəni, mən gedirik, indi demir prokurorluq orqanına, gedir prokurorluq orqanına. Aksiyada keçirirəm, əcəb eləyirəm, hüququm var, vətəndaşam. Buranın alçaq həkimlərinin cinayətindən danışıram. Bacımı öldürdülər, danışmadım. Anamı öldürdülər, daha niyə susum? Balamı öldürdülər, danışmadım. Nə qədə olar? Məhmədov Rəfiq. Rəfiq. Zəhmət olmasın, burada, gəl yaxınlaşın. Aşırsın. Ya, prokurorluğa getdik. Bura gəlir, prokurorluq. Gətirmişik, infeksiya saldılar yazıq arvadının ayağına, ağrılar içində öldürdülər arvadını.